Sabahınız hayır, Cenab-ı Prezident. Sizi görmekten çok şadım. Sabahınız hayır ama sizin için akşamınız hayır olsun. Sizde indi akşamdı. Bəli, sizi görmekten oldukça memnunum. Sizi sonuncu defa Davos'ta görmüştüm. Ama üstünden gördüğü son hadiselerden sonra çok vaxt keçir. Bəli, sizi yeniden görmeme çok şadım. Ve çok yaxşıdır ki bizim birbirimizle danışmak ve Davos'ta keçirdiğimiz görüşten sonra görülmüş işleri nəzərdən keçirmek, eləcə də növbəti adımları planlaştırmak için bu fırsatımız var. Elədir ki var, hesab edirəm ki bir çox maraqlı hadisələr baş verməkdədir. Mən sadəcə bizimlə görüşdüyünüzə görə sizə bir daha təşəkkürümü bildirmək istərdim. İcazənizlə başqa bir məsələni də deyərdim. Əslində yaxşı və xoş təəssürat bağışlayan bir haldır ki, COVID-19 virusuyla əlaqədar Türk Dilli Dövlətlərin Şurasının toplantısında və qoşulma mərakatının görüşünün təşkil edilməsində liderlik səylərinizi nümayiş etdirdiniz. Çox böyük təəssürat bağışladı. Bir daha bu işlərə rəhbərlik etdiyinizə görə minnətdarıq. Onu da söyləməliyəm ki, siz konun tele iştirak texnologiyasından istifadəni görmək də çox yaxşı hal olur. Bir sözlə, əgər bununla sizə kömək edə bildiksə, bu çox xoşdur. Sizi görmək fürsətini də dəyərləndiririk. Buna görə minnətdarıq. Sağ olun. Sonra Cisco şirkətinin vitse-prezidenti Guy Dittrich çıxış etdi. Sizi görməyimə çox məmnunam. Bugün bizə vaxt ayırdığınıza görə olduqca minnətdaram. Mən 3 sahəni həyat edəcəm. Müzakirə etmək istədiyimiz 3 sahə belədir. Smart ölkə, təhsil və kiber təhlükəsizlik. Onların hamısı sizin əsas prioritetinizlə bağlıdır. Siz onları təxminən 2 il əvvəl bizim qarşımızda təsvir etdiniz. Biz ildə 2 dəfə Bakıda yaxud Davosda keçirdiyimiz görüşlərdə sizə yenilikləri çatdırırdıq. Ağıllı şəhər layihəmiz yəqin ki xatirinizə gəlir. Biz əslində ağıllı avtovağzalla başladıq və şəhərdə həmin sahəyə aid bütün müxtəlif cəhətləri əlavə etdik. Özü də bu addımı hər tərəfli sınaq formatında atdıq. Nəticə inanılmaz dərəcədə uğurlu oldu. Çox salim müsbət rəylər daxil oldu. Çox yaxşı məlumatlar toplanıldı. Qeyd edirik, ölkəmizdə icra olunan birgə layihələrdən danışdı. Bu layihələrin çox gözəl nəticələr verdiyini bildirdi. Cisco şirkətinin vitse-prezidenti Azərbaycanın müvafiq strukturları ilə çox uğurlu əməkdaşlığın həyata keçirildiyini dedi və bu əməkdaşlığın təcrübə qazanmaq baxımından əhəmiyyətini vurguladı. O təmsil etdiyi şirkətlə Guantelo şirkət arasında həyata keçiriləcək əməkdaşlığın perspektivləri barədə də danışdı. Vahid məlumatlar sisteminin yaradılması istiqamətində görülən işləri qeyd etdi və bunun ümumi daxili məhsulun artımı, iş yerlərinin yaradılması və innovasiyaların tətbiqi işinə xidmət edəcəyini bildirdi. Guy Dittrich ağıllı məktəblər layihəsinə toxunaraq dedi. Cənab Prezident, ümumi məqsədimiz bir-biri ilə bağlantısı olan ağıllı məktəblər və təhsil proqramlarını yaratmaqdır ki, qlobal liderlik bu sahədə qazanılsın. Sizin qeyd etdiyiniz miqyas, öhdəlik tam uyğundur. Biz bunun öhdəsindən gələ bilərik və təhsilin səviyyəsini qaldıra bilərik. Həmin bir-biri ilə bağlantısı olan məktəblər vasitəsilə sizin dünyadakı statusunuz qalxacaq. Sağ olun, çox sağ olun. Siz haqlı olaraq qeyd etdiyiniz kimi, biz iki mühüm tədbirin təşkilində sizin əla badanlığınızı istifadə etdik. Texniki nöqtəyi nəzərdən deyə bilərəm ki, hər iki hal çox gözəl baş tutdu, çünki bu iş asan deyildi. Əgər Türk dilli dövlətlərin sammiti cəmi bir neçə dövlətə əhatə edirdisə, ikinci tədbirə gəldikdə, İştirakçılar 40-dan artıq idi. Orada həmçinin beynəlxalq təşkilatlar da vardı. Yeri gəlmişkən, ilk dəfə idi ki, Qoşulmama Hərəkatı və Avropa İttifaqı eyni tədbirdə iştirak edirdi. Əvvəllər bu heç zaman baş verməmişdi. Azərbaycan həmin iki mühüm beynəlxalq tədbiri başladı. Təbii ki, onların hər ikisi koronavirusla və beynəlxalq səviyyədə onunla mübarizə ilə əlaqəli idi. Sizə deyə bilərəm ki, texniki dəstək əla idi. Buna görə, mən bu fürsətə görə minnətdaram. Hazırda bu imkanlardan sizinlə söhbət etmək üçün istifadə edirik. Yeri gəlmişkən sizə deyə bilərəm ki, mənim sizin əla sisteminiz vasitəsilə həmkarlarımızla, yəni dövlət başçıları ilə artıq bir neçə söhbətim olub. Lakin bu ilk dəfədir ki, mən şirkətin rəhbərləri ilə bu cür söhbət edirəm. Fikrimcə, bu xoş təsadüfdür ki, bu Cisco-dur.
Bu ölkələrimiz arasında çox sıx və deyərdim ki, strateji tərəfdaşlığı nümayiş etdirir. İlk bu cür söhbət apardığım şirkət Birləşmiş Ştatları təmsil edən şirkətdir. Yeri gəlmişkən, sizə deyə bilərəm ki, dünən mən Prezident Trumpdan məktub almışam. O, məni və Azərbaycan xalqını qarşıdan gələn Respublika günü münasibəti ilə təbrik edir. Öz məktubunda Prezident Trump yazır ki, təxminən 30 ildir ki, Birləşmiş Ştatlar və Azərbaycan beynəlxalq təhlükəsizliyi, enerji təchizatının şaxələndirilməsini, siyasi islahatlar məsələlərini təmin etmək üçün birgə işləyirlər. Həmin məktubda o xüsusi olaraq qeyd edir ki, İki böyük dövlətimiz gələcəkdə daha çox işlər görəcəklər. Bu, Amerika Birləşmiş Ştatları ilə Azərbaycan arasında dostluğun çox mühüm təzahürüdür. Qeyd etdiyiniz məsələlərə gəldikdə, biz onları əvvəllər müzakirə etmişik. Şadam ki, Davosda keçirdiyimiz görüşdən sonra böyük irəliləyişə nail olmuşuq. Heyətim mənə məlumat verir ki, bu sahələrdə, xüsusən də müzakirə etdiyimiz kimi, ağıllı şəhər layihəsi sahəsində işlər yaxşı gedir. İndi isə siz yeni smart ölkə ideyası ilə çıxış edirsiniz. Nəinki şəhər infrastrukturu, nəqliyyat, dayanacaq yerləri və bəzi digər şəhər infrastrukturu, o cümlədən qlobal smart ölkə konsepsiyası ortaya çıxır. Və biz onu tam dəstəkləyirik. Söylədiyiniz kimi, o təhsili, kiber təhlükəsizliyi, səhiyyəni və əvvəlcə müzakirə etdiyimiz kimi əlavə edərdim ki, kənd təsərrüfatı və su ehtiyatlarının idarə edilməsinə əhatə edir. Mən buna sonradan qayıdacağam. Lakin ilk olaraq mənə sizin Quintela şirkəti ilə əməkdaşlığınız haqqında məlumat verildi. Əlbəttə ki, biz bunu tam dəstəkləyirik. Smart ölkə layihəsinin inkişaf gündəliyi üzrə tam tədqiqatın, bir növ yol xəritəsinin hazırlanması da fikrimcə çox faydalı olardı. Bundan sonra qarşımızda tam mənzərə aydınlaşacaq. Atacağımız addımların planı hazır olacaq və yekun nəticə çıxacaq. Və bu nəticəyə nail olmaq üçün hansı növ ehtiyatların toplanmasına ehtiyac duyulduğunu da biləcəyik. Hazırki vəziyyətdə bir-biri ilə bağlantısı olan məktəblər və təhsil proqramı üçün verdiyiniz dəstək çox vacibdir. Çünki sizə məlumat vermək istəyirəm ki, məktəblərimiz və universitetlərimiz koronavirusa görə martın əvvəlindən bağlanıb və tədris ilinin sonuna qədər onlar birmənalı olaraq açılmayacaq. Koronavirusla bağlı işlərin gedişatını, onun necə olacağını hələ görməliyik. Bugünə qədər vəziyyət nəzarət altındadır. Çox az sayda ölənlər var və ciddi məhdudlaşdırıcı tədbirlər sayəsində yoluxmuş insanların sayı da nisbətən aşağıdır. Lakin hazırda biz dünyanın demək olar ki, bütün ölkələri kimi artıq açılış prosesindəyik. Buna görə məsafədən təhsil imkanları həqiqətən çox vacibdir. Əgər bizdə bütün məktəblərimizin tam bağlantısı olan sistem olarsa, onda bu çox böyük imkana çevriləcək. Siz dediyiniz kimi, bu halda Azərbaycan aparıcı ölkələrdən biri olacaq. Kiber təhlükəsizliyi ilə bağlı məsələyə gəldikdə, biz bunu həmçinin əvvəllər müzakirə etmişik. Əvvəlcə müzakirə etdiyimiz kimi və mən də qeyd etdiyim kimi, həmin yeni islahatlar gündəliyində əsas məqsəd ümumi daxili məhsulu artırmaq, iş yerlərini açmaq və bunun üçün innovativ texnologiyalardan istifadə etməkdən ibarətdir. Hazırki koronavirus şəraitində əvvəlcə qeyd etdiyim kimi, bu məsələlər daha da vacibdir. Çünki demək olar ki, bütün ölkələrin ümumi daxili məhsulu zərbə altındadır. Bununla belə, bu ilin 4 ayında bizdə ümumi daxili məhsulun artımı 0,2% səviyyəsində olub. Lakin anlayırıq ki, növbəti ay, çox güman ki, bu göstərici də aşağı düşəcək. Sənaye sektorunda vəziyyət daha yaxşıdır. Bizim qeyri-enerji sənayesində 13%-dən artıq artım olub. Lakin əlbəttə ki, koronavirus ümumi daxili məhsula və iş yerlərinə zərbə vurur, çünki biz təbii ki, işsizliyin artmasını hesablayacağıq. Amma onun qarşısını almaq üçün
2 milyard avro həcmində çox ciddi iqtisadi və sosial paketi işə salmışıq. İqtisadiyyatın hazırda tam bağlandığı sahələrdə işlərini itirmiş insanları qorumaq üçün bunu edirik. Məsələn, turizm. O indi sıfır səviyyəsindədir. Bir sözlə, bu məsələlər hazırda daha çox əhəmiyyət kəsb edir. Hesab edirəm ki, biz onun üzərində diqqətimizi yönəldəcəyik. İndicə danışdığımız məsələlərdən başqa, fikrimcə, biz digər sahələrdə də işləyə bilərik. Bilirəm ki, siz kənd təsərrüfatının rəqəmsallaşdırılması ilə bağlı artıq təmasdasınız. Bu sektor hazırki vəziyyətdə neft qiymətlərinin tənəzzülü ilə aparıcı sektorlardan biri olacaq. Buna görə kənd təsərrüfatı məşğulluq, ərzaq təhlükəsizliyi və ixrac deməkdir. Gözə çarpan nəticələrə nail olmaq üçün bizim su ehtiyatlarımıza çox ciddi elektron nəzarət sistemimiz olmalıdır. Elə bu yaxınlarda mən Baş nazirin müavininin rəhbərliyi altında xüsusi dövlət komissiyasının yaradılması ilə bağlı sərəncam imzalamışam. Onlar artıq işə başlayıblar. Bir çox nazirlər həmin komissiyanın üzvləridir. Çünki bizim çoxlu itkilərimiz olub. Ötən il isə bizdə çox ciddi quraqlıq oldu. Bu il həmçinin gözlənilir. Düzdür, daha yüngül olsa da, amma yenə də proqnozlaşdırılmayan haldır. Hava şəraiti gözlənilməz şəkildə dəyişir. Beləliklə, bizim su ehtiyatlarımızın düzgün qiymətləndirilməsi, layihənin prioritetlərinin müəyyənləşdirilməsi, su ehtiyatlarının və balansın elektron idarə edilməsi qarşıdan gələn illərdə bizim üçün ən vacib məsələlidir. Azərbaycanda infrastruktur layihələrinin əksəriyyətinin artıq tamamlandığını nəzərə alsaq, bu infrastruktur layihələri sırasında bir nömrəli layihə olacaqdır ki, onun icrası nəticəsində su ehtiyatlarına nəzarət, idarə edilmə və bərabər bölgü təmin edəcək. Çünki burada narahatlıq doğuran məsələlərdən biri odur ki, bəzən su ehtiyatlarının paylanılması zamanı yerli icra orqanları bunu qeyri-bərabər şəkildə edirlər və nəticədə müəyyən şirkətlər qrupu əsassız üstünlük əldə edir. Bu ədalətsizlik isə öz növbəsində ciddi çətinliklər yaradır. Bu səbəbdən hesab edirəm ki, bu məsələ də bizim gündəliyimizə əlavə edilə bilər və beləliklə biz gələcəkdə hansı işlərin görüləcəyi ilə bağlı geniş mənzərəyə malik olacağıq. Çox gözəl. Cənab Prezident, biz çağırışları sevirik. Su ehtiyatlarının idarə edilməsi dünyanın hər yerində çağırışdır. Biz bu sahədə bir sıra layihə və texnologiyalara malikik. Bu, yalnız su ehtiyatlarının idarə edilməsi və nəzarət deyil. Bura müvafiq sahədə qanunvericilik də daxildir. Çünki dünyanın elə bölgələri var ki, orada infrastruktur olduqca inkişaf etmiş səviyyədədir. Lakin orada boru kəmərlərinin zədələnməsi nəticəsində böyük su itkisi baş verir. Mən iki layihəni nəzərdə tuturam ki, biz pilot layihə çərçivəsində orada sensor texnologiyasının tətbiqi və su ehtiyatları sahəsində qanunvericiliklə bağlı məlumatın toplanılması ilə məşğuluq. Biz əlbəttə sizinlə də bu sahədə çalışa bilərik. Daha bir mövzu ağıllı kənd təsərrüfatı layihəsidir. Siz bu sahədə olduqca irəlidəsiniz və sizin kənd təsərrüfatının inkişafı ilə bağlı baxışınızı reallaşdırmaq üçün müvafiq texnologiyalar artıq mövcuddur. Prezidentin köməkçisi Şahmar Mövsümov Ağıllı Şəhər layihəsinə toxundu və bu istiqamətdə görülən işlərdən danışdı. Çox təşəkkür edirəm, cənab prezident. Cisco şirkəti ilə çox yaxşı əməkdaşlığımız var. Biz irəli sürülmüş və tərəfinizdən qəbul edilmiş smart ölkə ideyası üzərində çalışacağıq. Düşünürəm ki, bu istiqamətdə yol xəritəsinin, büdcənin və bütün vacib göstəricilərin olması çox vacibdir. Ümid edirəm ki, ağıllı şəhər layihəsinin icrası mərhələsi yaxınlaşanda biz artıq bu koronavirus məsələsini geridə qoyaraq normal həyata dönəcəyik. Təşəkkür edirəm. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Cisco şirkəti ilə əməkdaşlığa toxundu və indiyədək həyata keçirilən layihələrdən danışdı.
Cənab Prezident, hörmətli həmkarlar, Cisco şirkəti ilə əməkdaşlığımız koronavirus pandemiyası dövründə də uğurla davam etmişdi. Cisco şirkətinin bulut platforması və şəbəkə texnologiyalarından istifadə etməklə video konferans şəklində mühüm tədbirlər təşkil edilmişdi. Bununla yanaşı müvafiq texnologiyalar vasitəsilə tərəfimizdən dövlət qurumları üçün virtual görüşlərin təşkili və onlayn xidmətlər təklif edilir. Hazırda biz 8 rəqəmsal prioritet üzərində çalışırıq. Hesab edirəm ki, bugünkü müzakirəmiz olduqca vacib və ümid verici idi. Bu təşəbbüslərin tərəfinizdən dəstəklənməsinə görə sizə bir daha təşəkkür edirəm. Biz ölkəni müasirləşdirmək arzusunda olduğumuzla bağlı çoxlu müzakirələr aparmışıq və hər kəs anlayır ki, müasir texnologiyalar olmadan bu mümkün deyil. Bu səbəbdən zənnimcə bugün müzakirə etdiklərimiz icra ediləcəkdir. Çünki əvvəl planlaşdırdığımız bütün təşəbbüslər artıq həyata keçirilib. Su ehtiyatlarının idarə edilməsi məsələsinə qayıdaraq, siz su itkisi məsələsini düzgün qeyd etdiniz və bizdə də belə problem var. Bəzi hallarda Azərbaycanda su itkisi 40 və hətta 50% təşkil edir. Biz yalnız su itirmirik. Biz həm də torpağa ziyan vururuq, çünki torpaq yuyulur və daha sonra kənd təsərrüfatı üçün yararsız olur. Düşünürəm ki, səylərimizi birləşdirərək və sizin təcrübənizdən faydalanaraq, biz məhsuldarlığı artırmaqla böyük uğura nail ola bilərik. Bizim münbit torpaq ehtiyatımız məhduddur. Kənd təsərrüfatı məhsulları ilə özümüzü təmin etmək və ixrac qabiliyyətimizi gücləndirmək üçün biz məhsuldarlığı artırmalıyıq. Bu isə yalnız müasir texnologiyaların tətbiqi nəticəsində mümkündür. Sonra şirkətin Rusiya və MDB ölkələri üzrə vitse-prezidenti Jonathan Sparrow çıxış etdi. Cənab Prezident, burada həmkarlarımın qeydlərinə qoşuluram. Cisco şirkətinin Azərbaycan Respublikası ilə əməkdaşlığı fantastik olmuşdu və biz bu əməkdaşlığın davamlı olmasını arzulayırıq. Sonra Cisco'nun Azərbaycan üzrə regional direktoru Vladimir Arlov çıxış etdi. İstərdik ki, beynəlxalq avtovağzal kompleksi regionda icra etdiyimiz bütün pilot layihələr sırasında parlayan bir ulduz olsun. İstərdik ki, şəhərdə tətbiq oluna biləcək bütün texnologiyalar burada istifadə edilsin və biz daha sonra bu layihəni digər dövlətlərə də təklif edəcək Smart Ölkə layihəsi uzun müddətli perspektivdə ölkə üçün faydalı olacaqdır. Burada söhbət yalnız Vahid Ölkə İdarə Lövhəsi layihəsindən getmir. Bura səhiyyə, neft, qaz və digər arzuladığınız sahələr də əlavə edilə bilər. Kiber təhlükəsizlik sahəsində biz Azər Enerji ilə əməkdaşlıq edirik. Təşəkkür edirəm. Hesab edirəm ki, yeni əməkdaşlıq formatımızın strukturu rəsmi müəyyən edildikdən sonra bizim qısa müddətli icra planımız olmalıdır. Çünki bizim bu məsələlərə ciddi ehtiyacımız var. Müasir dünyada təhlükəsizlik bir nömrəli məsələdir və bura enerji təhlükəsizliyi də daxildir. Bu səbəbdən kiber hücumlara qarşı müdafiənin bizim üçün əhəmiyyəti daha da artacaq. Bu yaxınlarda pandemiya vaxtı mən Azər Enerjinin əməliyyat mərkəzinin açılışında iştirak etdim və burada SCADA sistemi daxil olmaqla bütün əməliyyat sistemləri çalışır. Bizim enerji infrastrukturunun müasirləşdirilməsi ilə bağlı böyük planımız var. Mövcud elektrik stansiyalarında yenidən qurma və təmir işləri aparmaqla biz elektrik enerjisi istehsalında ən azı 600 megavatlıq artım əldə edə bilmişik. Yəni, yalnız resursların optimizasiyası sayəsində biz səmərəliliyi artıraraq böyük generasiya gücü əldə etmişik. Beləliklə, bu əlbəttə bizim üçün prioritet təşkil edən məsələ olacaq. Səhiyyəyə gəldikdə, hər kəsə aydın oldu ki, koronavirusla uğurlu mübarizədə bu mühüm faktordur. Bütün məhdudlaşdırıcı
və təşkilatı tədbirlərlə yanaşı, burada həll edici rolu xəstələri müalicə edən həkimlər oynayır. Bu səbəbdən çox qısa müddət ərzində bizim səhiyyə sistemimiz restrukturizasiya olundu. Biz ən yaxşı xəstəxanalarımızı koronavirus xəstələrinin ixtiyarına verdik. Bugün 20-dən artıq xəstəxana istifadə edilir. Deyə bilərəm ki, bəzi ölkələrdə ölüm hallarının yüksək səviyyədə olmasının səbəbi xəstəxanalarda çarpayı qıtlığı ilə əlaqəlidir. Onlar fiziki olaraq bütün xəstələri qəbul edə bilmir. Koronavirusun ikinci dalğası baş verdiyi halda Azərbaycanda kifayət qədər əlavə çarpayı mövcuddur. Beləliklə, səhiyyə sisteminin müasirləşdirilməsi heç vaxt olmadığı qədər əhəmiyyətlidir. Çünki koronavirusun nə vaxta qədər yayılacağını heç kəs bilmir. Şirkətin Ukrayna üzrə regional direktoru Oleq Bodnar kiber təhlükəsizlik sahəsində əməkdaşlıqdan danışdı. Su itkisi məsələsinə gəldikdə isə dedi. Su itkisi məsələsinə gəldikdə bu maraqlı mövzudur. Və bu sahədə regionda bizim hazırda həyata keçirdiyimiz layihə yoxdur. Və bu baxımdan Avropa və Amerikada olan təcrübəni Azərbaycana gətirmək çox yaxşı olardı. Sizinlə çalışmaq fürsətinə görə təşəkkür edirəm. Sonra Sisko şirkətinin icraçı vitse prezidenti və baş maliyyə direktoru Kelly Kramer çıxış etdi. Sisko heyəti və Azərbaycan arasında keçirilən bu görüş çox səmərəlidir. Cənab prezident, sizin kimi bir liderin texnologiyaya belə açıq olması və onun ölkə üzrə tətbiqinə hazır olması məmnun edici haldır. Şadam ki, Sisko bu sahədə sizinlə əməkdaşlıq edir və hesab edirəm ki, qeyd etdiyimiz məsələlərin icrasını sürətləndirə bilərik. Bu əməkdaşlığın davamlı olmasını arzuluyuram. Siz yalnız regionda deyil, dünya çapında texnologiyaya dəstək verən liderlərdənsiniz. Və bu işdə öndə getdiyinizə görə sizə təşəkkür edirəm. Düşünürəm ki, biz bu tərəfdaşlığı yaratmaqla ölkəniz haqqında da çox şey öyrənə bilərik. Çox təşəkkür edirəm. Əməkdaşlıq və dəstəyinizə görə sizə minnətdaram. Və əminəm ki, bizim strateji tərəfdaşlığımız yalnız güclənəcəkdir. Çünki bizim ölkənin müasirləşdirilməsi ilə bağlı gündəliyimiz, sizin isə texnologiyanız var. Bizim uzun illərdir ki, əməkdaşlıq təcrübəmiz var. Artıq qeyd etdiyim kimi, burada layihələrin uğurlu icrası birgə səylərimizin ən yaxşı təzahürüdür. Bizim baxışlarımız tam üst-üstə düşür və potensialımızı səfərbər etməklə biz nisbətən qısa müddət ərzində çox işlər görə bilərik. Bu isə bizim Azərbaycanın müasirləşdirilməsi baxışımıza tam uyğun olacaq. Koronavirus pandemiyası başa çatdıqdan sonra sizi Bakıda görməyə ümid edirəm. Xatırlayıram ki, sizi bura dəvət etmişəm və beləliklə müzakirəmizi regional formatda davam etdirə bilərik. Əlbəttə, biz bu qorxunç pandemiyaya qədər artıq hər bir şeyi planlaşdırmışdıq və vəziyyət yaxşılaşdıqdan sonra mütləq səfər edəcəyik. Hər şeyə görə çox sağ olun. Çox sağ olun, sizə ən xoş arzularımı çatdırıram. Bu müzakirələrə görə sağ olun.